Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin bəzi vəzifəli şəxslərinin öz səlahiyyətlərindən sui-istifadə edib, dövlətin qanunla qorunan mənafelərini mühüm zərər vuran əməllərə yol vermələri ilə bağlı Dövlət Təhlükəsizliyi Xidmətindən başlanmış cinayət işi üzrə Xarici İşlər Nazirliyinin İşlər İdarəsinin müdiri, Nazirliyin Tender Komissiyasının sədri Fərhad Movazadə, Konsulluq İdarəsinin rəisi Faiq Bağrov və digərləri vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, mənimsəmə, rüşvət alma faktlarına görə cinayət məsuliyyətinə cəlb edilərək, barələrində məhkəmənin qərarları əsasında həbs qət imkan tədbirləri seçilib. Dövlət Təhlükəsizliyi Xidmətindən verilən məlumata görə davam edən cinayət işi üzrə həyata keçirilən istintaq əməliyyat tədbirləri zamanı Xarici İşlər Nazirliyinin fəaliyyət istiqamətləri üzrə ayrılan dövlət büdcə vəsaitlərinin mənimsənilməsi ilə bağlı yeni məlumatlar əldə edilmiş, toplanmış materiallar əsasında müvafiq qərarla kompleks maliyyə təsərrüfat fəaliyyəti üzrə yoxlama təyin edilmişdi. Maliyyə yoxlamaları zamanı Azərbaycan Respublikasının Serbiya Respublikasında, Montenegroda, Bosniya və Hersegovinadakı səfir Eldar Əhsənov tərəfindən xeyli miqdarda büdcə vəsaitinin təyinatı üzrə istifadə edilməməsi və digər qanun pozuntularının törədilməsinə dair əsaslı şübhələr müəyyən edilmişdi. Aparılan istintaq çərçivəsində Eldar Əhsənov şübhəli şəxs qismində tutulmuşdu. Hazırda isə cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.